5 gün önce Rusya'da Sitara Baratova adlı 23 yaşlı kız avtomobilin idare etməsini itirərək qarşıdan gələn avtobusla toqquşub. Nəticədə xanım həyatını itirib, avtobusdakı sərnişinlər isə yaralanıblar. Səbəb sürücünün avtomobil hərəkətdəyərkən sosial şəbəkədə canlı yayma çıxması idi. Ölkəmizdə də bu tendensiyanın yayıldığını nəzərə alaraq məsələni sakinlər və mütəxəssislərlə müzakirə etmək istədik. Avtomobil hərəkət edərkən canlı yayma çıxmağa vətəndaşlar necə baxır? Sürücü üçün əgər sükan arxasındadırsa, canlı yayma varsa, ən azından bu fikrin yayındıracaq sükan arxasında və qəza ilə nəsə edə bilər. Yəni düzgün saymıram. Sürücünün özünün diqqəti maşında olmalıdır, yolda olmalıdır. Həm özünə cavab verir, həm yanında sərnişin varsa sərnişinə cavab verir, həm də ki, yoldan keçən varsa piyadaya cavab verir. Ona görə də o məsuliyyəti dəqiqləşdirməlidir. Mütləq cəmləşdirməlidir öz fikrini. Çünki çox təhlükəli bir məsələdir ki, o qarşıda müəyyən problemlər yarada bilər. Mənə belə gəlir ki, düzgün deyil. Haradasa diqqəti yayındırır məncə yoldan. Ən azından yani, hal-hazırda maşını sürmək məncə çətindir. Bakı daxilində ümumiyyətlə çətindir. Çünki yani, hər an bir maniyyə çıxa bilər də qarşımıza. Həmin ərəfədə siz telefona meyillənsəz, ora yönləndirsəz üçün bir. Yəqin ki, bir qəza hadisəsi baş verər. Mənə görə düzgün deyil bu. Bunu özümdə eləmişəm, amma yol boş olanda, necə deyim, yəni ki, maşın olmayanda eləmişəm də. Amma belə Bakıda, ümumiyyətlə şəhərdə təhlükəlidir də. Yol qəzası hadisəsi baş verə bilər. Sakinlərin çoxu kimi mütəxəssislər də düşünür ki, maşın sürəsində sosial şəbəkələrdən istifadə etmək, canlı yayma çıxmaq doğru deyil. Yol təhlükəsizliyi məsələləri üzrə ekspert Ərşad Hüseynovun fikrincə, texnologiya inkişaf etdikcə qanunlar da ona uyğun yenilənməlidir. Sürücünün telefonu əldə tutmaqla ondan istifadəsi hərəkət vaxtı, qadağandır. Həmin kameranı, telefon aparatını, video qeydiyyatçını avtomobildə harasa bir yerə statik bərkidir, yəni onu əli ilə tutmur, rahat bərkidir, arası sadəcə hərəkət edərkən avtomobil idarə edə-edə onu danışır, nə bilim, oradan fikirlərini səsləndirir, hətta bəzən əlin uzadır onun istiqamətlərini dəyişir və s. Bax, belə halları qanunverici çox təəssüf ki, bu gün tənzimləmir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Vaqif Əsədovun sözlərinə görə isə telefonun sürücünün əlində olması və ya avtomobilə yerləşdirilməsi heç nəyi dəyişmir. İstənilən halda sosial şəbəkələrdə canlı yayım etmək və bu zaman diqqətsizlikdən qəza vəziyyəti yaratmaq inzibati xəta sayılır. Sükan arxasında hərəkət zamanı sürücü əldə mobil telefon saxlamaqla ondan istifadə edirsə, bu artıq inzibati xəta tərkibi yaradır və sürücü 50 manat məbləğində cərimə edilir. Hərəkət zamanı hər hansı bir texniki vasitədən istifadə edib özünü reklam etmək və yaxud bu hərəkətləri sosial şəbəkələrdə yaymaq bu artıq təhlükədir. Vaqif Əsədov qeyd etdi ki, indiyə qədər reydlər zamanı canlı yayımda olan sürücülərlə qarşılaşmayıblar. Amma hər hansı sürücü maşında hərəkət edərkən sosial şəbəkələrdə canlı yayım edərsə, bu hal araşdırıla və onun haqqında protokol yazıla bilər. Şöbə rəisi bütün sürücüləri buna diqqət etməyə, həm özlərinin, həm də başqalarının həyatlarına qarşı məsuliyyətli olmağa çağırdı.